Tofik Bey'in həbsolunması bir başa siyasi tapşırıqdır. Tofik Bey sağ olsun, məhkəmə prosesində bütün baş verənləri ifşa eləyir. Düzdür, çox təəssüf edirəm ki, adı açıq olsa da adamlar buraxılmır bu prosesə. Biz minnətdar olmalıyıq, daha çox Nigar xanıma proses haqqında məlumat verir. İndi özüm də yoxlayacağım, görür, nə adla buraxdırlar adamları məhkəmə prosesinə. Amma Tofik Bey bu məhdud imkanlardan da istifadə edib bütün prosesi ifşa edir və bugün artıq hamı bilir ki, Tofik Bey'ə qarşı ən xırda belə sübutdan söhbət gedə bilməz. Adam %100 şərlənib. Sadəcə olaraq onun tənqidi çıxışlarına dözə bilməyiblər. Onun fəaliyyətinə dözə bilməyiblər və qərara gəliblər ki, onu həbs eləsinlər. Başqa heç bir əsas yoxdur. Mən özüm həmin gün Tofik Bey'lə danışmışam. Qəzadan dərhal sonra Tofik Bey mənə zəng eləyib və mən onunla danışmışam. Tofik Bey'lə danışanda da o maşında oturmuşdu. Maşından düşməyib o. Hamı məsafəni gözləsin, burada 20-30 nəfər var, hamıya bir-bir demək olmur ki. Eşidən kim varsa hamı məsafəni gözləsin. İcazə verib, bəyə danışsın, sonra deyəlik sizə. Deməli, siz biz deyəni eşitmişsiniz, biz də məcburuq. Bizim də deyəcəsiniz. İndi hamı artıq məsafədədir, hamı da məsafədədir. Davam edirik biz. Hamı məsafədədir. Beləliklə, Tofik Bey sübut edib ki, bu iş quramadı. Onun üzünə saxta dururlar, o maşından heç düşməyib. Mən özüm də şahidəm buna, mən onunla telefonla danışmışam həmin anda. O maşından düşməyib, ona görə də bütün video çəkilişlərə qoymurlar istinad olunmağa. Əslində, onun telefonunda hər şey çəkilib və onun telefonunu ona görə vermədilər ki, həmin o videolar Tofik Bey'in günahsızlığını bir mənalı şəkildə sübut edirdi. Həmin videolar ortaya çıxsa, sübut olunacaq ki, Tofik Bey heç bir cinayət törətməyib. Bax, bundan ibarətdir məsələ. Bütövlükdə bu siyasi represiya aktıdır, başqa heç bir şey deyil. Mən Azərbaycan vətəndaşlarına demək istəyirəm ki, Tofik Bey'e hamı sahib çıxsın. Tofik Bey sizin, millətimizin haqqını, hüququnu qoruduğu üçün, heç kəsin deməyə cürət eləmədiyi həqiqətləri dediyi üçün şərlənib. İndi millət ona sahib çıxmalıdır. Ona sahib çıxmanın, onu azadlığına çalışmağın ən yaxşı o yolu odur ki, hər gün onun haqqında yazın, onun haqqında danışın. Azərbaycan hakimiyyəti anlasın ki, Tofik Yaqublunun həbsdə qalmağı daha böyük məhrumiyyətdir onun üçün. Ona daha çox problem yaradacaq, nəinki azadlıqda olmağı. Bu isə bizim xalqımızın münasibətindən asılıdır. Əgər xalqımız doğrudan da ona deməli, hər gün diqqətdə saxlasa, Tofik Yaqublunun əvəzindən minlərlə, on minlərlə insan həqiqətləri tirajlasa, hökumət də anlayar ki, onu həbsdə saxlamağın mənası yoxdur. Sağ olun. Siz bizə burada qarafi qaydalar deyirsiniz. Biz qarafi qaydalar bilirik. Əgər elə deyirsiniz, sizə görə o qoymayın. Həm də canlı yayımdasınız ilk dəfə. İlk dəfə canlı yayımdasınız. Tofik Bey ilə bağlı məsələyə toxundunuz. Son dövrdə, yəni AXCP-yə, Milli Şuraya qarşı, yəni həmin repressiyalar Tofik Bey ilə başlayıb, bugün də davam edir. Onunla da bağlı bir neçə kəlmə danışarız. Xahiş edirəm. Bəli, bu məqsəd yönlü bir repressiya olub. Mən vurguladım, Tofik Bey'dən sonra 60 nəfər Xalq Cəbhəsinin üzvü həbs olunub, onların 20 nəfərdən artığı cinayət işi ilə bağlı həbs olunub, 40 nəfərdən artıq inzibati qaydada həbs olunub. Bu, belə deyək, misli görünməyən bir repressiyadır və bu repressiyalar birbaşa İlham Əliyevin şəxsi tapşırığı ilə həyata keçirilib, onun tərəfindən martın 19-unda olan çıxış, sonra 15 iyulda olan çıxış birbaşa Xalq Cəbhəsi və Milli Şura düşmən elan olunub və məhz bundan sonra bu həbslər həyata keçirilib. Həm Tofik Bey'e qarşı, həm Fuad Bey'e qarşı, Asif Yusifliyə qarşı, Ayaz Məhərrəmliyə qarşı, Məmməd İbrahimə qarşı, Bəxtiyar İmanova qarşı, Ramid Bey'e qarşı, Elnur Bey'e qarşı, bütün o həbs olunan bizim dostlarımıza qarşı heç bir əsas yoxdur. Bu adamların hamısı %100 şərləniblər. Bu adamlar həqiqəti deməyin qurbanlarıdır. Bu adamlar zülmə susmamağın qurbanlarıdır. Bu adamlar öz mövqeylərində sabit qədəm olmanın qurbanlarıdır. Azərbaycan xalqı bunun fərqindədir. Mən bilirəm ki, imkanlar məhdud olsa da, bu karantindən su istifadə olunsa da, amma xalqımız bu igid övladlarının nəyə görə şərləndiyinin fərqindədir. Onlara sahib çıxır, onlara dəstək ifadə edir. Amma bu yetərli deyil.
Daha çox sayda insan qoşulmalıdır bu prosesə. Daha çox sayda insan hər gün sosial şəbəkələrdə mən Tofiq Yaqubliyəm, mən Asif Yusifliyəm, mən Fuad Qəhrəmanlıyəm, mən Ayaz Məhərrəmliyəm, mən Məmməd İbrahiməm, mən Babək Həsənliyəm, mən Salih Rüstəmliyəm deyərək yazmalıdırlar. Paylaşmalıdırlar həqiqətləri. Azərbaycan hakimiyyəti başa düşməlidir ki, həqiqət deyənləri həbs eləyib qurtarmaq mümkün deyil. Bir nəfər həbs olunan əvəzinə siyasi prosesə onlarla yeni adam daxil olacaq. Bunu hökumət anlamalıdır. Tofiq bəy Azərbaycan qarşısında çox böyük xidmətləri olan bir igid şəxsiyyətdir, yetkin siyasətçidir, prinsipial müxalifətçidir və ona qarşı bütün bu edilənlərin hamısı onun fəaliyyəti ilə bağlıdır. Təkcə onun Qarabağ üçün apardığı o savaş heç bir imkan vermir ki, özünə azacıq hörmət qoyan bir hakimiyyət onu şərləyib həbs eləsin. Heç bir halda Qarabağ üçün canını fəda eləyən bu insana qarşı bu işi görmək olmaz. Tofiq Yaqubliyə olan münasibət Qarabağa münasibətdir. Qarabağ qazilərinə olan münasibətdir. Tofiq Yaqubliyə olan münasibət həqiqətə münasibətdir. Dürüstlüyə olan münasibətdir. Ona görə də Tofiq Yaqublu və bizim digər əqidə dostlarımızın həbsdə olmağı hər gün əslində Azərbaycan xalqına verilən cəzadır. Əslində bu cəzanı biz hamımız çəkirik. Və ona görə də biz bilməliyik ki, bu məsələ yalnız bir ailənin, bir partiyanın, bir siyasi birliyin məsələsi deyil. Azərbaycan xalqının məsələsidir ki, Tofiq Yaqublu bu şəkildə qanunsuz girov götürülərək həbsdə saxlanılır. O azadlığa çıxana qədər, bütün siyasi məhbuslar azadlığa çıxana qədər mübarizəmiz davam edəməlidir. Sağ olun. Siz də sağ olun. Dedim ki, məhkəmənin adı açıqdır, əslində qapalı keçirilir. Bəhanə eləyirlər bu karantin qaydalarından. Karantin qaydalarına əməl olunmağın qaydaları var. Zalda seyrək oturmaq olar, böyük zal vermək olar, maska taxmaq olar. Necə ki, burada sosial məsafəni biz gözləyirik. Bunu bəhanə eləyərək məhkəməni faktiki qapalı keçirdirlər. Mən bunu bilirdim, amma özüm şəxsən gəldim, müraciət elədim, buraxmadılar. Və bu faktı özüm şəxsən təsbit edirəm. Bütün dünya da bunu bilməlidir. Tofiq Yaqublunun məhkəməsi qapalı keçirilir. Karantin qaydalarından Azərbaycan hakimiyyəti sui istifadə edir. Söz azadlığını boğmaqdan ötürü, məhkəmələri qapalı keçirməkdən ötürü, siyasi opponentlərini şərləməkdən ötürü, karantin qaydalarından sui istifadə edir və Azərbaycan cəmiyyəti bunu bilməlidir, dünya ictimaiyyəti bunu bilməlidir. Tofiq Yaqubliyə Azərbaycan cəmiyyətinin dəstəyi azalmamalıdır. Məhkəməyə gələ bilən, gələ bilməyən hər kəsi xahiş edirəm ki, Tofiq Yaqublu və siyasi məhbusları hər gün xatırlasın, bu barədə mən nə edə bilərəm sualını hər gün özünə versin və siyasi məhbusların azad edilməsi üçün, Azərbaycanın azad edilməsi üçün hamı düşünsün, hamı əlini daşın altına qoysun. Sağ olun. Sağ olun. Mən daha gedirəm, mən haqda təsbiq eləmək üçün.